Salam, Real İnterviyə efirdədir. Azərbaycan Respublikası Dini Qurumlarla Üç Üzrə Dövlət Komitəsi 20 illik yubileyini, 20 yaşını qeyd edir və bu tarix heç şübhəsiz ki, həm də Azərbaycan dövlətinin son 20 ildə keçdiyi bir tarixdir. Və Dini Qurumlarla Üç Üzrə Dövlət Komitəsinin bu 20 ildə keçdiyi çətin, mürəkkəb və şərəfli yolu müzakirə etmək üçün biz hazırda Dini Qurumlarla Üç Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı ilə söhbət edəcəyik. Mübariz müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Bu bayram münasibəti ilə sizi təbrik edirik, peşə bayramı deyək. Və əlbəttə ilk sual çox ənənəvi də olsa, amma vacib bir sualdır. 2001-ci ilin iyun ayının 21-də ümumili lideri Ulu Öndərimiz Heydər Əliyevin müvafiq fərmanı ilə bu təşkilat, bu qurum yarandı. Hansı səbəblərdən yarandı? Hansı səbəblər vardı ki, artıq dövlət səviyyəsində buna reaksiya verildi və nəticədə rəhbərlik etdiyiniz qurum meydana gəldi? Əvvəla təbrikə görə təşəkkür edirəm və Real TV-yə bu diqqətə görə öz minnətdarlığımı bildirirəm. Biz bugün 20 illiyimizi qeyd edirik, bir sıra tədbirlər keçirdik və qeyd edim ki, sual da çox məntiqli və hesab edirəm ki, yerində olan sualdır. Biz dövlət müstəqilliyimizi bərpa etdikdən sonra qarşımızda bir sıra məqamlar dayanırdı. İqtisadi sahədə hansı addımlar atılmalıdır, xarici siyasətdə hansı işlər görülməlidir və təbii ki, din sahəsində də Azərbaycan müstəqil dövlət olaraq öz istiqamətini müəyyənləşdirməli idi. Əlbəttə, biz dinə bağlı xalqıq, tariximiz çox qədimdir, İslamı qəbul etmişik, amma biz Sovetlər İttifaqının tərkibində yaşayırdıq və Sovetlərin tərkibində həmin sistemin dinə münasibəti tamam başqaydı. Biz Azərbaycan Xalq Cümhuriyyətinin varisi olaraq din sahəsində də dövlət siyasətimizi dəqiqləşdirməliydik. Əlbəttə, müstəqilliyimizin ilk illərində bu istiqamətdə də ciddi addımlar atıla bilməmişdi. Ulu Öndərin hakimiyyətə qayıdışından sonra Azərbaycanın 1995-ci il konstitusiyasının qəbulu və konstitusiyada dünyəvilik prinsipinin təsbit olunması Azərbaycanın dövlət din modelini müəyyənləşdirirdi. Və aydın məsələ idi ki, dövlətin Azərbaycanda olan müxtəlif dini konfensiyaları və bütövlükdə din sahəsində siyasətini tənzimləmək üçün bir quruma ehtiyacı var idi. 2001-ə qədər əlbəttə buna bənzər Azərbaycan Respublikası hökumətində qurum var idi. Amma bu hansısa bir müstəqil statusda deyil, Nazirlər Kabinetinin tərkibində, hansısa şöbənin tərkibində fəaliyyət göstərən bir qurum var idi. Və Azərbaycan çox konfensiyalı ölkədir. Eyni zamanda Azərbaycan müsəlman dünyasının bir parçasıdır. Ona görə də belə bir qurumun zəruriyyəti ortaya çıxdı və onu da deyim ki, MDB ölkələri içərisində belə bir qurum ilk dəfə ilə Azərbaycanda yaradıldı. Sonra indi MDB ölkələrinin əksəriyyətində buna bənzər qurumlar mövcuddur. Zərurət ondan irəli gəlirdi ki, din sahəsindəki dövlət siyasətini əlaqələndirmək, tənzimləmək, dövlətin bu sahədə həyata keçirdiyi siyasəti reallaşdırmaq üçün müstəqil bir quruma ehtiyac yaranırdı. Digər tərəfdən Azərbaycan Konstitusiyası vicdan azadlığı prinsipini təsbit edibdir və vicdan azadlığı o cümlədən Azərbaycanın beynəlxalq miqyasda bu sahədə fəaliyyəti və s. bu zərurəti ortaya qoydu ki, Ulu Öndər vaxtında və deyərdim ki, uzaq görən bir addım atmaqla belə bir qurumun təsis edilməsi haqqında fərman verdi və bu qurum indi 20 ildir ki, fəaliyyət göstərir. Yəni, nəzərə alaq ki, Azərbaycan özü də tolerant, multikultural bir mühitdir və əlbəttə ki, bu mühitin özü də bu 20 ildə sizin komitənin fəaliyyətinə müəyyən təsirlərini göstərdi müsbət mənada və nəzərə alaq ki, sizin rəhbərliyə etdiyiniz qurum ölkədə fəaliyyət göstərən dini konfessiyalar, onların tutaq ki, fəaliyyəti, bakalə ədəbiyyatlar filan bu işlərdə böyük bir tənzimlənmə apardı. Amma yenə də qeyd edirəm ki, o multikultural mühit öz sözünü deyirdi bütün hallarda. Yəni sizin söykənə biləcəyiniz bir baza artıq var idi. Azərbaycanın əsrlərdən gələn qeyd etdiyiniz kimi dəyərləri. Multikultural, tolerant terminlərini işlədirik. Bu terminlər sonradan meydana çıxan terminlərdir. Amma Azərbaycan xalqı ənənəvi olaraq, ruhən, adət-ənələrinə uyğun olaraq həm tolerant xalqdır, həm multikultural xalqdır.
Biz devlet kurumlarının, ayrı Azerbaycan'da olan devlet kurumlarının faaliyeti göz önündedir. Ve Azerbaycan'da esas aparıcı dini merkez Kafkaz Müslümanları İdaresidir. Çünkü ahalinin 96% Müslümandır. Lakin bununla beraber diğer dini konfensiyalar da var. Ve Azerbaycan'da olan bu mühiti təkmilləşdirmək və bu mühit üzərində, bu baza üzərində irəliyə getmək əlbəttə çox vacib idi və burada da dövlət siyasətinə ehtiyac duyulurdu. Və ulu öndərin yaratdığı bu qurum sonraki mərhələdə dinlə bağlı həmi ətraf ölkələrdə baş verən hadisələr, həmi dünyada baş verən hadisələr dinlə bağlı siyasətdə müəyyən addımların atılmasını olduqca vacib edirdi. Bilirsiniz, din dünya görüşü kimi insanlara, insanların mənəvi dəstəyi üçün, o cümlədən insanların ilahiyə bağlılığı baxımından çox vacib bir deməli, sahədir. Lakin sonraki dövrlərdə biz görürük ki, din artıq bir bundan kənara çıxılmalar var idi. Dindən sui-istifadə halları geniş şəkildə özünü büruzə verirdi. Sizlə konfessiyalar var. Bəli, müxtəlif. Biz məsələn ümumiyyətlə biz dinlərin heç birini nə radikal, nə ekstremist adlandıra bilmərik. Belə anlayış doğru deyil. Amma dindən sui-istifadəni biz müşahidə etməkdəydik. Görürsünüz, dindən sui-istifadə adı altında din pərdəsi altında gizlənən müəyyən qruplar öz radikal, ekstremist fikirlərini reallaşdırmaq üçün din adı altında bundan sui-istifadə edirdilər. Məsələn, IŞİD kimi, Boko Haram, Taliban İslamın içərisində din adı altında, bəli, din altında gizlənən, Xristianlıqda da din altında gizlənən terrorçu ekstremist qruplar mövcuddur və vaxtında bunlar da fəaliyyət göstəriblər. Hətta buddizmdə də bu müşahidə olunur. Ona görə də din sayəsində dövlət siyasətinin daha da təkmilləşdirilməsi zəruri idi. Prezidentimiz Cənab İlham Əliyevin bununla əlaqədar tapşırıqları, tövsiyələri o cümlədən Milli Məclisin dini etiqat azadlığı haqqında qanuna, zamanın çağırış və tələblərinə uyğun etdiyi əlavələr, düzəlişlər, bax, bunların həllinə yönəlmişdi. Və bunlar zamanında edilən düzəlişlər və zamanında edilən əlavələr idi. Fikir verirsinizsə, sonraki mərhələlərdə milli dini kadrların hazırlığı məsələsi də xüsusi yer tutmağa başladı. Təbii ki, müstəqillik illərindən bizdə milli dini kadr hazırlığı gedirdi. Bunu daha da təkmilləşdirmək, bu sahədə daha müasir tələbləri yerinə yetirə biləcək bir ali təhsil ocağının yaradılması ehtiyacı var idi ki, Cənab Prezidentin fərmanı ilə bununla əlaqədar ilahiyyət institutu yaradıldı. Eyni zamanda dinimiz, İslam dəyərimiz bizim mənəvi dəyərlərimizdəndir və çox ciddi əhəmiyyət kəsb edən dəyərimizdir. Və bizim mənəvi dəyərlərimizin, xalqımıza məxsus dəyərlərin, mən deyərdim, təbliğinə, təşviqinə böyük ehtiyac duyulurdu və bu ehtiyacdan çıxış edərək mənəvi dəyərlərin təbliği fondu yaradıldı. Və eyni zamanda din xadimlərinə dövlətimizin maddi dəstək verməsi zərurəti yaranırdı və bununla əlaqədar da dövlət müəyyən tədbirlər gördü və bu işlər əlaqədar indi də Milli Mənəvi Dəyərlər Fondu vasitəsilə maddi dəstəklər din xadimlərinə göstərilməkdir. Bəli, Prezidentin müvafiq sərəncamları ilə də Azərbaycanda fəaliyyət göstərən dini konfessiyalara maliyyə yardımı ayrılır. Yəni, biz bu sərəncamları mütəmadi olaraq vermişik, yəni bu barədə danışmışıq və bu da əslində yenə də o qeyd etdiyimiz multikultural, tolerant mühitin bir növ təzahürüdür. Mübariz müəllim, bax, gəlin bu 44 günlük vətən müharibəsinə toxunaq və doğrudan da bax, elə, bütün Qafqazın şeyxinin rəhbərliyi ilə dini konfessiyalar bir qərar, bəyanat verdilər və həmin bəyanatda onlar Azərbaycanın ərazi bütövlüyünü dəstəklədilər. Bu, əslində, bir növ sizin komitənin də müəyyən qədər gördüyü işlərin nəticəsi idi faktiki olaraq. Ümumiyyətlə, bax, vətən müharibəsi devrində ya vətən müharibəsindən sonra Qarabağda mövcud vəziyyət, o kilsələrin, məscidlərin dağılması və bütün bunları artıq dünya gördü və görməkdədir. Hansı işlər komitə tərəfindən görünür və görüləcək? Mən qeyd edeyim ki, siz doğru buyurdunuz, vətən müharibəsi zamanı da vəkillərdə olduğu kimi dini konfensiyalar Azərbaycanın dövlət maraqlarını qorunması, o cümlədən ideoloji sahədə, təbliğat sahəsində Ermənistanın beynəlxalq
dini mərkəzlər vasitəsilə anti-Azərbaycan qara piyar kampaniyasının qarşısı almaq üçün qabaqlayıcı tədbirlər görüblər. Vətən müharibəsi zamanı isə bir neçə dəfə dini konfensiyaların birgə bəyanatları oldu, açıqlamaları oldu. Eyni zamanda Azərbaycanda olan digər dini icmalar var. Azərbaycanda 970 dini icma var. Onun 37-si qeyri-müsəlman dini icmasıdır. Burada Yahudilərdir, Xristiyanlar var. Burada eyni zamanda Xristiyanlığın içərisində olan çoxlu təriqətlərin ayrıca icmaları qeydiyyatdan keçibdir. Onların da xarici ölkələrdə mərkəzləri var. Ona görə də bu ideoloji sahədə də bu dini konfensiyalar, təbii ki, burada dini qurumlar, işte, dövlət komitəsi də yaxından iştirak edir, prezident administrasiyasında müvafiq şöbəsi var bu sahədə. Biz birgə müzakirələr, eyni zamanda onların üzərinə təşəbbüsləri ilə bu cür bəyanatlar qəbul edildi. Bunlar nəyə görə lazım idi? Birincisi ona görə ki, burada birliyi, həmrəliyi nümayiş etdirmək. Necə ki, siyasi təşkilatlar, qeyri-hökumət təşkilatları dəmir yumruq ətrafında sıx birləşirdilər. Dini icmalar da, dini konfensiyalar da vətən müharibəsində bir dəmir yumruq ətrafında sıx birləşmişdilər və bu olduqca lazım idi. Burada bir mənəvi borc var idi. Siz bilirsiniz ki, hərb cəbhəsində, döyüşlərdə Azərbaycanın bütün dini konfensiyalarını təmsil edən insanlar iştirak edirlər. Bu müsəlmanlar, xristiyanlar, burada fərq qoyulmurdu. Səngərdə əskərlər, əskər olaraq bir yerdə idilər. Və bu bəyanatlar, bu çağırışlar həm müharibədə, cəbhədə olan əskərlərə yönəlirdi. Eyni zamanda xaricdən anti-Azərbaycan təbliğat aparan dairələrə cavab formasında həm də qabaqlayıcı tədbirlər formasındaydı. Bilirsiniz ki, erməni tərəfi müharibə gedişində çoxlu saxta məlumatlar yayır. Hətta dini məsələni ortaya atırdılar müəyyən saytlarda, bəli. Dövlət saytları atırdı geri gəlmişdə. Bəli, erməni təbliğatı həm xaricdə, həm də Ermənistanın özündə Eçməzdin vasitəsilə, o cümlədən erməni lobbisi vasitəsilə, erməniləri himayə edən dairələrin xətti ilə, kütləvi informasiya vasitələrində, beynəlxalq mediada bunu bir dini müharibə kimi təsvir eləmək istəyirlər. Onu deyim, bu yeni mövzu deyildir. Əvvəldən Qarabağ münaqişəsinin başlanğıcından ermənilər cəhdlər edirdilər bunu bu cür təsvir eləsinlər. Və ermənilər deyir ki, biz xristiyanlığın ön cəbhəsindəyik, xristiyanlığı ilk qəbul edən xalqıq, biz xristiyanlığı qoruyanıq. Bugün də deyirlər o sözləri. Yəni bu yanlış, məsələn deyərdim ki, bu tarixi həqiqətə uyğun olmayan mənasız iddialardır. Bu erməni iddialarının növbəti iddiaları idi bu. Bunu aydınlaşdırmaq, buna cavab vermək üçün dini konfensiyalar, Qafqaz müsəlmanları bunun rəhbərliyi ilə bu çox sayılı tədbirlər, bəyanatlar verib, dini, biz də eyni zamanda İslam Əməkdaşlıq Təşkilatının tədbirləri keçirilib ki, burada dini komitənin rəhbərliyi iştirak edib, orada çıxışlar olub. Eyni zamanda, bəli, eyni zamanda ATƏT xətti ilə keçirilən tədbirlər olub, BMT himayəsi altında bir sıra tədbirlər keçirilibdir ki, bu tədbirlərdə də biz Azərbaycanın mövqeyini açıqlamışıq. Yəni, o 44 günlük müharibə dövründə ideoloji cəbhədə Azərbaycanda olan dini konfensiyalar dövlətin yanında olub, o cümlədən dini komitə ilə birlikdə biz bu ideoloji mübarizədə erməni təxribatlarına qarşı mübarizədə iştirak eləmişik. Siz işğaldan azad olunmuş ərazilərimizdən bağlı. Bəli, bu çox vacib məsələdir. İşğal zamanı həmin ərazilərdə olan dini abidələr tamamilə dağıdılıbdır. Hamıya bəllidir. Cənab Prezidentin səfərləri zamanı bunlar hamısı deyilib, göstərilib. O cümlədən Şuşada keçirilən tədbirlər zamanı orada bilirsiniz bir cəmi bir məscid saxlanılmışdı. O məscidi də Azərbaycan məscidi olmadığı iddiasından onu dəyişdirmişdilər, zahiri görkəmini və s. Əslində müsəlman məscidləri eyni olmalıdır, amma burada yenə hansısa bir başqa xalqa məxsusluğunu deməklə güya bu Azərbaycana aid deyil deyə, Azərbaycanlara aid deyə təbliğat apardılar. Bunun özü də çox cəfəng bir məsələ idi. Çünki Şuşa şəhəri Pənahəli xan tərəfindən qoyulubdu. O məscidin də yuxarı Gövhər ağa, aşağı Gövhər ağa məscidləri, digər məscidlər, saatlı məscidi, orada hər məhəllənin məscidləri. Bunlar Azərbaycanlara xas məscidlər olub. O memarlığı da kimi məxsusdur, hamı bəllidir. Bu, əlbəttə, bu bəlli məsələlərdir. Demək istəyirəm ki,
Qalan məscidlərin hamısını deməli bunlar məhv eləmişlər, dağıtmışlar. Ağdamda məscid də bilirsiniz yalnız hərbi nöqteyi nəzərdən onu şeylərini saxlamışdılar. Yəni içərisində isə bilirsiniz ki məscidlərimizi nəinki dağıtmışlar, hətta təqqir eləmişlər. Nəinki məscidləri dağıdıblar. Eyni zamanda xristianlığa aid orada kilsələr olub. Onları da dağıtıblar və yaxud da erməniləşdiriblər. Qafqaz Albaniyasına aid olan bütün məbədləri isə erməniləşdirmək üçün əllərindən gələni dırnaq arası əsirgəməyiblər. Yəni onun həm zahiri görkəmini, həm daxilini saxtalaşdırma yoluyla daşları dəyişmək və s. bu kimi hərəkətlərə yol veriblər. Və bu çox ciddi bir məsələdir və biz Qafqaz Albaniyası irsinin dini baxımdan Alban Udi icması onun dini baxımdan davamçısı sayılır. Bütövlükdə Qafqaz Albaniyasının davamçısı bizik, həmimizi, amma dini baxımdan Alban Udi icması onun davamçısıdır. Alban Udi icması olan səfərlər təşkil edir, dini komitə səfərlərin həyata keçirilməsinə yaxından iştirak edir. Qısaca onu deyim ki, bugün həmin ərazidə olan dini məbədlər, istər Qafqaz Albaniyasına aid olsun, istər xristiyanlığa, pravoslav kilsəsinə aid olsun, eyni zamanda İslam'a aid. Bunların bərpası birbaşa Heydər Əliyev fondunun təşəbbüsü, himayəsi altında o cümlədən 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın birbaşa himayəsi altında həyata keçirilir və əminəm ki, orada olan tarixi dini abidələrimiz orada aparılan quruculuq, abadlıq işləri ilə bir paralel şəkildə vaxtında yerinə yetiriləcək. Və son olaraq, Mübariz mənim, bax, 20 yaşınızı, yəni qurumun 20 yaşını qeyd edirsiniz. Gələcək planlar tutaq ki, yəni hansı dəyişiklikləri biz gözləyə bilərik ki, məhz Azərbaycanda din və dövlət bağlı rolunu oynayan əsas qurumun müstəvisində nələri biz gözləyə bilərik, hansı tutaq ki, daha belə deyək, gözə çarpan dəyişikliklərin şahidi olacaq? Mən sizə bir məsələni deyim ki, dini etiqad azadlığı haqqında qanunumuz var. Bu qanuna zaman-zaman müəyyən düzəlişlər, əlavələr edilibdir. Bu yaxınlarda da cənab prezidentin imzaladığı və hazırda qüvvəyə minmiş olan qanuna yeni əlavə və düzəlişlər edildi. Bilirsiniz, heç nə yerində dayanmır. Daimi hərəkətdədir. Kainat hərəkətdədir, biz hərəkətdəyik. Dövlət irəliyə doğru gedir. Məsələn, dini komitə 20 il əvvəl yaranarkən onun işçilərinin sayı, şöbələrinin sayı indiki ilə fərqlidir. Biz necə dövlət inkişaf edir? Çünki dövrün çağırışları var. Dövrün çağırışlarına vaxtında cavab verilməlidir. Müasir dövrün çağırışları var. Müasir dövrün çağırışları içərisində dinlə bağlı olan bir sıra məsələlər var ki, o tez həll olunmasını tələb edir. Ona uyğun, ona cavab olaraq addımlar atılmasını tələb edir. Din sahəsində yenə də dindən sui-istifadə halları qalmaqda davam edir. Azərbaycan güclü dövlətdir. Azərbaycan Qarabağı azad edibdir. Bugün inkişafı yeni bir mərhələyə qədəm qoyur. Amma Azərbaycana yenə də din adı altında müdaxilə, dindən sui-istifadə ilə müdaxilə cəhdləri, hələ də Azərbaycanda misyonerliklə bağlı başqa dinləri burada yaymaq cəhdləri qalmaqda davam edir. Və ümumiyyətlə, dini qızışdırıcılıqla məşğul olub, ayrı-ayrı ölkələrdə, ayrı-ayrı ərazilərdə müəyyən güclər, müəyyən dairələr öz mənhus niyyətlərini hər zaman həyata keçirməyə cəhd ediblər. Bu cəhdlər bu gündə qalmaqda davam edir. Ona görə də bizim qarşımızda duran əsas vəzifə konstitusiyamızda təsbit olunmuş vicdan azadlığını qorumaq, dövlət din modelimizi dünyaya daha çox çatdırmaq, Azərbaycanın multikultural, tolerant dəyərlərini qorumaq, həmçinin Azərbaycanda dinlər arası harmoniyanın saxlanılması, qorunması, o cümlədən dövlətin dinə himayəsinin daha da artırılması, din sahəsində çalışan din xadimlərinin fərq etməz bunlar hansı dinə mənsubdurlar, onların sosial vəziyyətini yaxşılaşdırmaq, həmçinin beynəlxalq dini mərkəzlərlə əlaqələri genişləndirmək. Bax, bu istiqamətdə vəzifələr var, məsuliyyət var və biz də bu məsuliyyəti, bu vəzifələri özlərimizdə daimi hiss edirik və dövlət başçımızın tapışırıqları, göstərişləri, tövsiyələri bizim üçün burada əsas rol oynayır. Eyni zamanda qanunumuz da var və burada cəmiyyətin də, medianın da
burada büyük desteğini hissediyoruz. Ona göre de bu yolla işimizi devam ettireceğiz. Teşekkür ederim Mübariz Bey. Bu vaxt ərzində bu 20 ilin tam mənzərəsini doğrudan da təqdim etdiniz ve size işlerinizde uğurlar diliyorum. Ben de size çok teşekkür ederim. Minnettarım. Sağ olun. Teşekkür ederim. Qeyd edək ki, Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi yaranmasının 20 ilini qeyd edir və bizim həmsöhbətimiz komitənin sədri Mübariz Qurbanlı idi. Salamat qalın.